qəbul etməyib. Yəni ondan sonra mən dedim məsələn ki, bəs elə bir ortada sıxlıqdır. Amma dediyim Və niyə çağırmışdınız ki, onda çəkiş lazımdır? Qərbə adamsınız. Gəl xanım danışır, gəl. Xəbərdən verişəndə. Hə xanım, buyurun. Yığışdırın onları. Nə? Yığışdırın, olmaz. Burada çəkiş eləmək olmaz. Bizi bu tərəfə dur. Deyirəm, yo, olmaz da xanım. Getdi. Kömək elədilər. Sizə lazımdır, deyir. Mən belə deyirəm. Bir dəqiqə deyirəm. 53. Olmaz. 53. Əl çəkən olmaz. Olmaz. Mən əl çəkmirsən. Olmaz, sürün onu. Oğlan elədi, bax kömək elədiyiniz var, ortada danışan elədi. Yox, hey, polissən, əməliyyatçısan, nəzdi bilsən, özün bilərsən. Sən nə ixtiyarla mənim telefonum, əlimə bax, əlim qıpqırmızıdır. Mən almışdım da, sən telefonu məndə edir, gerək bu arada məndə qalarsan. Səni sevirlər, yapışdırlar səni. Yox, ayıbdır belə. İzləyin, dəvət eləmişsiniz. Qardaş, siz şikayətçi deyilsiniz. Günlərlə yazırsınız, zəng vurursunuz, gəlin, gəlin, gəlirik. Sonra da başlayırsınız, siz sizi kim çağırır? Sizi binanı yazanlar ta indiyəki bizim Bizə lazımdır bundan çəkdik. Lazımdır, getdik. Yox, lazım deyilsiniz bizə. Mən inə turu qoymayacağım bir jurnalistə yaxın gəlsin. Ay.